Növbəti tədris ilindən itibarən IDEA kampaniyasının təşəbbüsü ilə Azərbaycanda məktəb proqramlarına ətraf mühitin mühafizəsi ilə bağlı dərslər daxil ediləcək. Bu sözleri Ətraf Mühitin Mühafizəsi 7-ci Beynəlxalq Layihə Olimpiadasının açılışında çıxış edən Heydər Əliyev Fondurun vice-prezidenti IDEA kampaniyasının təşəbbüskarı Leyla Əliyeva deyib. İyirmidən artıq şəhərdə bizim təlimatçılarımız Azərbaycanın müxtəlif bölgələrindən olan 8000 orta məktəb şagirdi arasında təbiətə dostça yanaşmanı təbliğ edib. Mən qürur hissi ilə bildirirəm ki, növbəti tədris ilindən başlayaraq bizim kampaniyanın təşəbbüsü ilə ətraf mühitin mühafizəsi ilə bağlı dərslər Azərbaycan məktəblərində də tədris olunacaq. Amma biz təkcə təhsil proqramları ilə kifayətlənmirik. Bu yaz biz Litva, Rusiya, İtaliya ve Qırğızıstandan olan tərəfdaşlarımızla birlikte həmin ülkelerin paytaxt şehirlerindeki parklarda quş yuvaları quracağıq. Bu layihə siyasetten asılı olmayarak təbiəti korumaq ve mühafizə etmək əzmində birliği simvolize edəcək. IDEA'nın təşəbbüskarı deyib ki, bu kampaniya ətraf mühitin mühafizəsi, o cümlədən gənclərlə bağlı siyasət sahəsində müxtəlif mexanizmləri həyata keçirmək üçün bir platformaya çevrilib. Kampaniya həyata keçirilməyə başlayandan biz yox olmaq təhlükəsi ilə üzləşən və sağlam yaşaması bizim əsas məqsədimiz olan Böyük Qafqaz Beşliyini müəyyən etmişik. Bunlar ayı, qartal, canavar, ceyran və bəbirdir. Təkcə Azərbaycanda deyil, həm də bütün dünyada gənclər arasında diyalog, təhsil, liderlik və əməkdaşlığı təbliğ etmək üçün biz bütün dünyadan olan gənc ətraf mühit mühafizəsi qrupları ilə tərəfdaşlıq qurmuşuq. Məsələn, IDEA kampaniyası Dünya Vəhşi Təbiət Fondunun Rusiya nümayəndəliyi ilə anlaşma memorandumu imzalayıb. Bu bizə Qafqaz bizonunu IDEA'nın yox olmaq təhlükəsi ilə üzləşən növlər siyahısına daxil etməyə imkan verib. İndi biz Dünya Vəhşi Təbiət Fondunun Türkiyə nümayəndəliyi ilə eyni hüquqi sənəd üzərində işləyirik. Leyla Əliyeva deyib ki, kampaniya çərçivəsində bütün regionun və əsasən də Azərbaycanın ekologiyasının qorunmasına yönəlmiş ətraf mühitin mühafizəsi ilə bağlı təhsil və layihələr sahəsində uğur əldə olunub. IDEA Yaşıl Azərbaycan naminə layihəsi ictimaiyyət arasında ətraf mühit məsələləri ilə bağlı məlumatlılığı, nəzəri və praktiki bilişləri artırıb. Biz düşünürük ki, elə bir vaxt gələcək dünyada hamı ətraf mühitin qorunması üçün əlindən gələni əsirgəməyəcək. Bunun üçün indi Azərbaycanda yetərincə iş görülür. İlk növbədə IDEA kampaniyasının bu istiqamətdəki işlərini qeyd edə bilərəm. Bu kampaniyanı başlatmaqda məqsədimiz əsasən gəncləri ətrafına toplamaqla ətraf mühitin mühafizəsinə çalışmaqdır. Bu məqsədlə biz keçən il Azərbaycan Respublikası Prezidenti yanında İdarəçilik Akademiyasında IDEA kampaniyası üçün yeni mərkəz də açmışıq. Bu mərkəz yaratmaq, qorumaq və qayğı göstərmək istəyənlərin evinə çevrilib. Leyla Əliyeva hesab edir ki, yaşadığımız planetin təhlükəsizliyi, xoşbəxtliyi və həyatın davamı Olimpiadada təqdim olunan layihələrin həyata keçirilməsindən asılıdır. Biz planetdəki bütün növlərin təmiz hava və içməli su, təhlükəsiz qida ehtiyatlarının qorunması üçün səylərimizi birləşdirməliyik. Stat Heydər Əliyev Fondunun vice-prezidentindəndir. Əhməd Məmmədov, Emin Şahverdizadə, Yurt Xəbər.